Artıq Aynesin bir neçə gündür ki, başladığı öz tarixindən, yaxın keçmişin təcrübəsindən gətirdiyi misallar, ictimaiyyətin tanınmış simalarının, ziyalıların həmrəyliyi üstəgəl, beynəlxalq təcrübədən gətirdiyi dəlillər onu göstərir ki, hər şey vətən üçün olduğu kimi, hər şey həm də qanunla tənzimlənməlidir. Yəni, jurnalistlər icazə verilmədən hərbi məlumatları yaymaq istəsələr, qanun qarşısında cavab verməli olacaqlar. Milli Məclisdə ordu, hərbi məlumatların yayımlanması ilə bağlı məhdudiyyətləri özündə əks etdirən qanun layihəsi hazırlanır. Milli Məclisin Təhlükəsizlik və Müdafiə Komitəsinin üzvü Siyavuş Novruzov qanun layihəsi üzərində işlənildiyini, gələn ay müzakirəyə çıxarılacağını bildirdi. Dünya ölkələrində bilirsiniz də, hər bir internet istifadəçisi və yaxud da şəxsi, blogger və digərləri öz şəxsiyyət vəsiqəsini daxil etmədən hər hansı bir şərh, informasiya yaza bilməz. Amma bizdə açırsan görürsən ki, ordu haqqında da, cəmiyyət haqqında da, insanın özü haqqında da müxtəlif adlar altında istifadə olun. Bu da işte, bunu da Ermənistanda da oxuyurlar. 30 mindən artıq erməni əsilli insan yaşayır, bilirsiniz, Azərbaycanda. Bunlar da hər biri bir təxribat xarakterli, indi açıq dünyada, açıq məkanda bura daxil eləyə bilərlər. O baxımdan da bu məsələlər ciddi şəkildə mən hesab bilirəm ki, qorunmalıdır. Qadağan olmuş informasiyanı yayan şəxs barəsində konkret cəza tədbirlərinin görülməsi nəzərdə tutulur. Dünya təcrübəsində də bu tip informasiyaların yayımlanması, xüsusən müharibə vəziyyətində olan ölkələrdə xüsusi qanunla tənzimlənir. Hesab edilir ki, informasiya təhlükəsizliyi ölkə üçün onun sərhədlərinin təhlükəsizliyi qədər vacibdir. İnformasiya müharibəsi ilə bağlı ilk rəsmi sənəd 1992-ci ildə Amerika Müdafiə Nazirliyinin elə informasiya müharibəsi adı altında hazırlayıb həyata keçirdiyi direktiv sənəddir. Bu sənəddə milli maraqlar naminə öz informasiya təhlükəsizliyini təmin etməklə mətbuatın gücündən istifadə edərək düşmənin informasiya sistemlərinə təsir göstərməyin, informasiya üstünlüyünə sahib olmağın yolları və prinsipləri müəyyənləşib. Birləşmiş Ştatların İnformasiya Agentliyinin Dövlət Departamentinin tərkibində fəaliyyət göstərməsi də Amerikanın bu sahəyə nə qədər çox önəm verməsinin əsas göstəricilərindəndir. Qonşu Rusiyada da belə bir təcrübə var.